Salam hamıya, bugün bizə kim baxırsa və izləyirsə artıq qış tədarikinə başlamışam. Bu günləri kabaçokun, yəni balqabağın marinad olunmasını sizinlə paylaşıb bölüşürəm videosunu. Demək istifadə edirəm kabaçok, kabak və yaxud da ki yer kökü, kök bir ədəd. Əgər xoşlanmırsınızsa kök əlavə etmin, amma müəyyən qədər süfrədə rəngarəngliyinə görə kök əlavə edirəm. Həm də dadı yaxşı olur. Acı biber. Biberin hamısını istifadə etmirəm. Müəyyən bir hissəsini kəsib əlavə edəcəyim. 2 diş balaca sarımsaq. Necə xiyarı və yaxud da ki pomidoru marinad ediriksə, marinadlı su hazırlayırıqsa, eyni ilə kabaçoku da marinad edərkən həmən üsuldan istifadə edirəm. Demək, doğrayıram. Qabığını təmizləmirəm. Marinad olunmuş kabaçoku süfrəyə yeməyə verərkən qabıqlı verilir. Yəni, qabığı ilə yeyilir. Çox dadlıdır. Mən elə gəlir ki, yoxlamağa dəyər. Çox da nazik yox. Təqribən belə bir qalınlıqda doğrayıram. Doğradıqdan sonra bankanı yaxşıca yuyuram, sonra isə içərisinə isti su əlavə edirəm, qaynar su daha doğrusu. Bankanın suyunu boşaldıram. İki ədəd balaca dəfnə yarpağı bankanın içərisinə əlavə etdim, təmizlədiyim sarımsağı da içərisinə qoyuram, sonra isə balqabaq. Kökü yumuşam və təmizləyirəm. Kabakı doğradığım kimi kökü də doğrayıram. Bankanın içərisində həm kabaçok, həm də ki kök əlavə edirəm. Dediyim kimi acı biberdən biraz içərisinə qoyuram. Demək ki, xiyar da bağlayarkən və yaxud kabaçok və yaxud pomidor marinad edərkən heç vaxtı demək, boş qalıb deyə müəyyən hissələri zorla da olsa tərəvəzi içərisinə sıxıb yerləşdirməyin. Yəni, müəyyən qədər tam sıx da olmasın, tam boşluq da olmasın. Müəyyən qədər boşluq da qalsa narahat olmağa dəyməz. Bir çay qaşığı. Duz əlavə edirəm. Mətbəxtdə işlətdiyiniz duzu bilin. Əgər duz müəyyən qədər fərqi varsa, siz biraz çox əlavə edin. Qaynar suyu üzərinə əlavə edirəm. Əvvəlcə biraz qapağın, dəmir qapağın üzərinə də əlavə edim. Tam bankanın ağzına qədər doldururam. Qapağı bankanın ağzına qoyuram. Bir qazana soyuq su dolduram və qaz sobasının üzərində qaynamağa qoyuram. Sonra isə balaca bir çay dəsmalı içərisinə qoyuram ki, qaynayarkən bankanı içərisinə qoyuram. Banka sınmasın və yaxud da ki, bir-birlərini bankalar bir-birinə toxunmasın. Artıq su qaynayır, biraz da soyuq su əlavə edirəm. Çox biraz. Sonra isə hazırladıqlarımı qazanın içərisinə qoyuram ki, qaynasın. 15 dəqiqə qaynadıram. Qaynadıqdan sonra, 15 dəqiqə qurtardıqdan sonra üzərinə yemək üçün uksus əlavə edirəm. Təqribən yarım çay qaşığı. Sonra isə qapağını bağlayıram. Qaranlıq və sərin yerdə saxlayıram qış üçün. Bugün də hazırladığım bu qədər. Sizinlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi bilə mənə yazmağı unutmayın. Sağollaşmıram, yenə də hələlik deyiləm.